biz Şəmkirdə Alpaqut Turan döyüş sənətini artıq 4 ildən artıqdır inkişaf elətdirməkdəyik. Şəmkirdə bizim çox yaxşı şəraiti olan bir zalda məşq keçirilir. Bu deməli Azərbaycanda Alpaqut Turan döyüş sənətinin korqanlarının arasında ən çox fəaliyyətində, yəni fərqlilik olan sırf Alpaqut Turan döyüş sənəti keçilir. Terminologiyasından geyim qaydaları və uşaqlara vətənpərvərlik Alpaqut ruhunda tərbiyə olunmağı aşılayırıq. Alpaqut hər idmanın öz gözəlliyi var, amma mən demək istərdim ki, Alpaqutun öz gözəlliyi var. Alpaqutdan söhbət düşəndə Alpaqut tək idman demək deyil. Alpaqutun öz tarixi var. Mən yəni bunu insanlara, uşaqlara, idmançılara çatdırmaq istəyərdim. 4 ildən artıqdır, artıq biz burada fəaliyyət göstəririk, uğurlarımız gözəldir, rezultatımız var, rəhli idmançılarımız var, 70 idmançılarımız var. Zalımızda demək olar ki, hər bir şərait var, özünüz yəni görə bilərsiniz. Uşaqlar 4 ildir uşaqlarımız məşq eləyir, ancaq bundan öncə başqa idman növlərində məşğul olmuşuq. Sadəcə sırf Alpaqutla məşğul olandan bəri bizim zalda deməli dəfələrlə respublika çempionu olan uşaqlar var. Sonra dünya çempionu keçən noyabrda 3 dənə dünya çempionu verdik. Biz sırf Alpaqutla məşğul olduğumuza görə uşaqlara yəni bu ruhda böyüdürük, bu ruhda tərbiyə edirik. Uşaqlar Azərbaycana məxsus olan yeganə bir idman növü olduğuna görə çox maraqla məşğul olurlar və fərqli idman növlərindən də bizə maraq göstərən idmançılar, uşaqlar var. Biz çalışırıq ki, onlara başa salaq ki, ölkəmizə məxsus olan bir idman növünün inkişafını təkan vermək bizim bir Azərbaycanlı olduğumuza görə mənəvi borcumuzdur.